Birinci Qarabağ müharibəsi zamanı əsir götürülən Azərbaycan vətəndaşlarına qarşı amansız işgəncə verən və onları qətlə yetirən müharibə cinayətkarları ermənilər Mkrtıçyan Lüdvik və Xosrovyan Alyoşanın hazırda məhkəmə prosesi davam edir və qeyd etmək istəyirəm ki, ilk olaraq hakim qarşısına Mkrtıçyan Lüdvik çıxarılıb və ona Birinci Qarabağ müharibəsi zamanı Azərbaycanlı əsirlərə qarşı həyata keçirdiyi və törətdiyi işgəncələr, eyni zamanda qətlə yetirdiyi azərbaycanlılarla bağlı ittihamlar səsləndirilir. Qeyd etmək istəyirəm ki, hazırda Mkrtıçyandan sonra Xosrovyan Alyoşa da məhz hakim qarşısına çıxacaq. Qeyd etmək istəyirəm ki, Yasamal rayon inzibati, məhkəməsinin inzibati binasında keçirilən məhkəmə prosesinə hərbi məhkəmənin sədri Eldar Elbey Allahverdiyev sədrliyə edir. Qeyd etmək istəyirəm ki, ümumilikdə hər iki müharibə cinayətkarına onların Birinci Qarabağ müharibəsi zamanı Azərbaycan vətəndaşlarına qarşı törətdiyi amansız işgəncələri eyni zamanda qətlə yetirdiyi azərbaycanlılarla bağlı ittihamlarla həmin şəxslər təqsirli bilinir və hazırda məhkəmə prosesi davam edir. Qeyd etmək istəyirəm ki, məhkəmə prosesindən sonra, yəni həmin müharibə cinayətkarlarının hakim qarşısında çıxışından sonra daha sonra onların işgəncələrindən əziyyət çəkən şahidlərin də ifadəsi alınacaq. Hələlik 10:30-dan etibarən başlayan məhkəmə prosesi bu saata qədər davam edir və bütün proseslər kütləvi informasiya vasitələrinin nümayəndələrinin gözü qarşısında birbaşa efirlər vasitəsilə ictimaiyyətə təqdim olur və real televiziyası olaraq da biz də sizə buradan ən son məlumatları təqdim edirik. Hazırda məhkəmə prosesi davam edir və irəliyən dəqiqələrdə də biz ən son məlumatları sizə təqdim edəcəyik.